Benim Sumqayıtda sizi ümumiyyətlə necə adam kimi tanıyırlar? Üzü Turbey deyən zəhmət olun. Sumqayıtda niyə yaxşı? Hansı xüsusiyyətlərinizə görə sizi yaxşı adam sayılır? Hamısına məsələn hörmət, kimsəsiz insanlara məsələn hörmət eləmişəm məsələn. Amma kişi elə deyin deməz ha. Yox, söhbət bağlandı. Yox, söhbəti bağladım mən. Yaxşı. Hansı xüsusiyyətlərinizə görə? Ümumiyyətlə sakitliyimə görə. Allah köməyiniz olsun. Təşəkkür edirəm. Məni qocama atdı. Necə oldu ki, o şəxsiyyəti formalaşdıra bildiniz özünüzdə? Sumqayıt haqqında ki, sizə Sumqayıtda heykəl qoyublar. Düz suyun dibində, dənizdə. Çıxardaq nə olur? Çıxartma qalsın orada. sən bat get. Normal. Mən necə adam kimi tanımalıdır. Təşəkkür edirəm. Çox sağ olun. Minnətdaram. Bir daha alqışlayaq müəllimimiz zəhmət olmasa. Çox sağ olun. Təşəkkür edirəm. Sənin adın nədir? Fatimə. Fatimə, sənin neçə yaşın var? 7. İcazə verirsən qırmızı adam Sumqayıtda çəkiliş eləsin. İcazə verirsən olar. Fatimə, maç edeyim sən əlindən. Bu pul sənin içindir. Aç bunu, aç bunu. Azdır amma yaşıma uyğundur. 10 manatdır Fatimə için, 10 manatdır. Gəyib özünə saqqız alarsan, şokolad alarsan, sokalarsın. Yaxşı? Öpəmini. Çox sağ olun. Sən də çox sağ ol, qızım.